Qadın sürücü qəza törədib. Hadisə Abşeron rayonunun Masazır kənd Duz gölü ətrafında baş verib. Kia markalı 99 LT 773 dövlət nömrə nişanlı minik avtomobilinin xanım sürücüsü, onunla eyni istiqamətdə hərəkətdə olan vətəndaş Vəfadar Güləliyevin idarə etdiyi Mercedes markalı 90 FC 954 dövlət nömrə nişanlı avtomobilini ötmək istəyərkən yol nəqliyyat hadisəsi törədib. Qəza zamanı ölən və xəsarət alan olmasa da, ancaq hər iki avtomobilə ciddi ziyan dəyib. Hadisə yerinə Dövlət Yol Polis Şöbəsinin əməkdaşları cəlb olunub. Kia markalı avtomobilin sürücüsü məsuliyyətə cəlb olunub. Faktla bağlı araşdırma aparılır.